Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində paytaxtın bir çox magistral yol və səkilərində yenidən qurma işləri aparılır. İntensiv şəkildə həyata keçirilən işlərdən biri də hazırda Xətai rayonu 8 noyabr prospektində yeni yaşıllıq zonalarının salınmasıdır. Layihə çərçivəsində 30 mindən artıq ağac və gül kolları əkilib. Həmçinin yol və səkilləri işıqlandırmaq məqsədi ilə yeni işıq dirəkləri quraşdırılıb, təmirə ehtiyacı olanlarsa bərpa olunub. Əkilən dekorativ ağacların və güllərin bir qismi xarici ölkələrdən gətirilib. Bu yaşıllıqların suvarma sisteminin təşkili isə prioritet məsələlərdən hesab olunur. Biz deməli sifariş verdik xüsusi deməli belə də güldanlar, xüsusi formada dizaynlı güldanlardır. Divarlara vurulur. Digər tərəfdən də həm də onun işıqlandırma sistemidir. Gecə saatlarında bütün o kollarda ağacların xüsusi proyektorlarla, yaşıl proyektorlarla işıqlandırılır ki, o bir də xüsusi bir zövq verir. Eyni zamanda yaşıllıqlara qulluq edilməsi də mühüm əhəmiyyət daşıyır. Həmçinin ərazidə mütəmadi abadlıq işləri görülür. Ərazilərdə çox abad işləri gedir, orada işləmişik. Ağaclar əkirik, güllər əkirik, onları sulayırıq, yaşıllaşdırma sağlıqda. Yollara baxmağın qaydayıb səkiləri düzəlməkdir. Bu ağacları hamısını biz əkirik. İşləşdirəklərə lazımsa, xarab olsa göndəririk remonta. Qeyd edək ki, yeni yaşıllıq zonalarının salınması paytaxtın bir neçə rayonu üzrə icra olunur. Prosesin yaxın günlərdə yekunlaşdırılması nəzərdə tutulub. Aydan Əliyeva, Qəhrəman Məmmədov, Çinarə Vaqif, Teleseher.